Yeri gelmişken bu oyunda iki debüt oldu. Kapışı Rıza Cəfərov və Emil Mustafayev. Mənə çox təəccüb edir ki, Indiana Jones DiBiase bu Emil Mustafayevi niyə dəvət eləmirdi? Baxmayaraq ki, ona dəfələrlə təklif olunurdu. Bəlkə də bu son vaxtlarda yığma komandaya cəlb olunan ən yaxşı futbolçulardan biridir. Çox gözəl, əla oyuna girdi. Əmin gözəl... ona da təklif eləmişlər. Təklif eləmişlər, mən onu deyirəm də ki, yəni DiBiase onun da planları vardı, ona kimlərisə tapşırırdılar, kimlərsə oynamalı idi. Amma Emil Mustafayev çox əla futbolçudur, mən hesab edirəm ki, yığma komandaya gələcəkdə. Amma Anatoli Nuriyev gələndə də 1-2 on yaxşı oynadı, indi hanı? Və bir də mən, batın da Rambəm dedi, Arif Əsədov haqqında, mən şəxsən, mən hesab edirəm ki, bu turnirə bu düzgün yanaşma deyildi. Mangolistanla oyunda bu qədər gənc futbolçularımız olurlar. Azobiç kimi lazımdır. Ramin Şeydayevi bilmirik, tanımırıq. Eddi Sraybilovu tanımırıq, bilmirik. Yəni, bu niyə gənc futbolçular meydana çıxmadılar? Bəs harada nə vaxt yoxlayacaqsınız? Mən razıyam, Bolqarıstanla, hə, bunlar oynamalı idi qələbə qazanmaq üçün. Baxmayaraq keçə qələbə də olmadı. Amma mangollarla oyunda mütləq lazımdır ki, gənc futbolçuların hamısı yoxlansın. Var ki, gənc futbolçu. Baxın, Rıza Cəfərov varmı? Emin Mustafayev tapıldımı? Və yaxud da ki, başqa Ceyhun Nuriyev. Ceyhun Nuriyev... Bax, maraqlıdır. Bu meydana çıxan kimi qol ötürmək. Bəli, Ceyhun Nuriyev. Niyə bunlar Mangolistanla oyunda oynamırdılar əvvəldən? Azobiç oynayır. Azobiç bugün sabah futbolu qutarır. Kimə lazımdır? Növbəti çikl gəlir. Orada Azobiçdən nə faydalanacaq biz? Ram məlum, haradandır bizdə bu legioner sevdası, legioner futbolçuları ümumiyyətlə milliləşdirmək, baş məşqçi kimi legioner məşqçilər getirilməyəcək? Mən həmşə onun əleyhinə olmuşam. Bizim tamaşaçılar deyə bilərlər ki, bəs çalışırdınız Neftçidə, niyə legioner qəbul edirdiniz? Limitə görə bu bir. İkincisi, legioner futbolçu gəlib əgər ehtiyat skamyada oturursa da, bu mənə çatmır. Yəni, bir azarkeş deyə bilməz ki, Neftçinin bizim çalışdığımız vaxtda hər hansı bir futbolçu gəldi, oturdu ehtiyac skamyada da. Bu mümkün deyil. Və birbaşa hamısının adını saya bilərəm buradan. Hər biri Azərbaycan futbolunda ad qoydular, getdilər. Amma əfsər olsun ki, bəzi qruplarımızda bu legioner deyəndə elə bil ki, bu bir tapıntıdır. Amma fikirləşmirlər ki, bu legioner, mən bir söz demişdim. Demişdim ki, Betty Fox qaranquşdur. Gəldi, gedərdi. Yəni, mən bunu atar sözü demişdim. Bizə qalan sərçə olacaq. Yəni, öz yerlərimiz olacaq. Onun üstündə mənə qaldılar, ləkəliyələr, futboldan qovarlar ki, sən nə söz deyirsən. Mən artıq söz deməmişdim ki, doğrudan elə olmadı. Hani bugün Betty Fox? Demək, yenə biz özümüzün işlər qalır da. Ona görə də, mən həmişə legionerin əhəni olmuşam ki, yerli olmalıdır. Yerli olmaq üçün də komandaların sayı çox olmalıdır. Komandaların sayı çox olması üçün deməli, tək burada AFFA göstərməməlidir təşəbbüs. Burada göstərməlidir, rayonlar da göstərməlidir, regionlar göstərməlidir. Ki, bəs bu hər bir region öz komandası olmalıdır. Mən bir söz dedim bir dəfə, dedim ki, versinlər regionda AFFA dayanacaqları mənə, mən həmin regionda bir komanda saxlayıram. Mən bunu özümdən demirdim ki, mən bunu Türkiyədə görmüşdüm. Türkiyədə görmüşdüm ki, getmişdik İstivasporu, bir də gördüm, avtomobilin ön şüşəsində kağız qoydular komanda üçün. Və bu beynimdə qaldı ki, demək, biz də bunu edə bilərik də. Yəni, hansı regionda biz bir komanda yaratsaq və həmin regionda yazsaq ki, bu komanda üçündür, bizim millət tərəfkeşdir və hərə öz rayonunu sevir ucaqtmağa. Sözsüz ki, saxlamaq olardı komanda. Və hər şeyi atırıq. İndi Xəqan mənim deyəcək, Ram mənim yenə AFFA müdafiə. Mən AFFA müdafiə eləmirəm. Mən olan şey deyirəm. Yəni, var AFFA-da da səhv olub. Yəni, bu yeni gələnlərə uğurlar arzulayaq. Bunlara da olacaq. Səhvsiz insan yoxdur. Amma elə səhv buraxmaq olar ki, o səhv gözə görünməsin. Amma sırf legioner gətirmək, şəxsən mən baş məşqçinin, milli komandaya baş məşqçinin legioner gəlmənin əleyhinəyəm. Niyə? Ən azından birinci oyundan əvvəl nə çalınır? Him çalınır. Hansı legioner bizim himimiz oxuyacaq? Mənim himimi oxumayan, mənə nə hürmət qoyacaq? Bəlkə yalan deyirəm. Elə də
O millileşdirmiş. Millileşdirilmiş futbolçunun heç biri oxumur. Oxumayacaq da. Çünki onun marağı oyunda da deyil. Onun marağı oyun qutarsın, pulunasın getsin. O pula, mən burada açıqlamaq istəmirəm, o pula bir komanda saxlamaq olar birinci divizyonda. Bir futbolçuya xərclənən pula birinci divizyonda bir komanda saxlamaq olar. O bir komanda da gör nə qədər futbolçuya şans verirlər ki, özünü göstərə bilsin. Və neçə ailə evinə çölə yapara bilər. O legioner gəlib nə xeyir verdi bizə? Bir dənə legioner sayın. Ki, falan legioner gəldi, yəni millidə oynadı, bizə bir xeyir verdi.